Rusiya-Ukrayna müharibəsi 600 gündən çoxdur ki, davam edir. Rəsmi Kiyev silah və sursat istehsalını artırmağı planlaşdırır. Savaş başlayandan Avropa İttifaqı Ukraynaya hərbi yardımlarını davam etdirsə də müəyyən problemlər də var. Belə bir sual yaranır. Qərbin etdiyi hərbi yardımlar yetərli olmadığı üçün rəsmi Kiyev öz hərbi texnikalarını artırmağı düşünürmü? İzləyək. Ukrayna-Rusiya müharibəsi başlayandan bugünə qədər rəsmi Kiyev qərbin istər humanitar, istərsə də hərbi yardımlarından yararlanıb. Görünür, bu yardımlar ölkənin müharibədəki taleyinə ciddi təsir göstərmir. Çünki Ukrayna Müdafiə Nazirliyi Strateji Sənaye Nazirliyi ilə birlikdə gələn il raket, sursat, silah və hərbi texnikanın istehsalını bir neçə dəfə artırmağı planlaşdırır. Bu barədə Müdafiə Nazirinin mavini İvan Gavrilyuk bildirib. Əsas diqqət hava hücumundan müdafiə sistemlərinin istehsalına yönəldiləcək. Onun sözlərinə görə 2024-cü il üçün təsdiq edilən büdcədə raket və sursatların alınması üçün təxminən 175 milyard qrifna nəzərdə tutulub. Müdafiə sənayesi şirkətləri bu yeni gələn silahların təmirini, ehtiyaclarını, döyüş komplektlərini qarşılaya bilmir. Bu səbəbdən özünün müdafiə sənayesi şirkətləri ki, silah istehsal etməli idilər, məcburən o istehsalı minimuma yendirməlidir. Çünki silah, sursat, texnika, avadanlıq Avropa İttifaqı ölkələrindən gəlirsə, onların komplektləşdirici hissələri də oradan gəlməlidir, mərmilər də oradan gəlməlidir. Çünki Ukrayna bunu istehsal etmir. Yəni bu keçid də biraz ziddiyyət yaratdı Ukrayna silahlı qüvvələrinin əlinin zəifləməsi baxımından. Avropa İttifaqı Rusiya-Ukrayna müharibəsindən sonra ikitərəfli hərbi yardımı əhəmiyyətli dərəcədə artırıb. Kiyevdə münaqişənin inkişaf etməsi ilə bir çox müttəfiqlər ilk dəfə Ukraynaya öldürücü silahlar verib. Lakin son zamanlar Avropa İttifaqı Ukraynanın silah-sursat ehtiyaclarına cavab verməkdə çətinlik çəkir. Birlik ölkələri mart ayına dək Ukrayna üçün 1 milyon mərmi tədarük etməyə qərar verib. Bu günləri Avropa Birliği Ukraynada gedən proseslərə məhz öz təhlükəsizliyi baxımından bu yardımları davam etdirəcək. Yardımlarla bağlı olan müəyyən problemlər irəli gəlməsinin səbəblərindən biri də texniki məsələlərdir. Bilirsiniz ki, Avropa Birliği uzun müddəti hərbi sənaye kompleksi o dərəcədə də bu cür davamlı döyüşlərin aparılması üçün silah sursatın istehsalı ilə məşğul olmalıdır. Həmən o prosesləri yerindən bərpa eləmək, inkişaf elətdirmək vaxt aparır. Ekspertlər deyirlər ki, Ukraynanın öz silah istehsalını artırma səbəbi Rusiya-Ukrayna savaşında müəyyən hərbi çatışmazlıqlardır. Xüsusən də Ukrayna müdafiə sənayesi müharibənin gedişatında yetərincə silah istehsal edə bilmədiyindən Kiyev yenə Avropa ölkələrindən hərbi dəstək almağa davam edəcək.